Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər və müxtəlif məzmunlu maraqlı videolar çəkərək paylaşıram. Və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə öz bədii və elmi yaradıcılığım haqqında bəzi məlumatlar verməyə çalışacağam. Belə ki, bildiyiniz kimi 50-dən çox elmi metodik əsərin müəllifiyəm, 20-dən çox elmi məqalə və məruzələrim nəşr olunmuşdur və ondan çox kitabım müxtəlif nəşriyyatlarda dərc olunmuşdur və elmi və bədii əsərlərim həm kütləvi oxucu kütləsi üçün, həm ölkəmizin müxtəlif peşə və sənət sahibləri üçün, o cümlədən həkimlər və müəllimlər üçün çox faydalıdır. Belə ki, kimya və biologiya müəllimləri müasir təlim texnologiyalarını istifadə edən zaman əsərlərdən istifadə edərək faydalanırlar. Əsərlərindən biri müasir təlim texnologiyalarına uyğun olaraq biologiyanın tədrisində müasir fəal təlim texnologiyalarına istifadə adlı qalın ciltli bu monoqrafiyadır. Bundan başqa məktəb, orta məktəb təhsil müəssisələri məktəblərinin və o cümlədən ali məktəbin biologiya fakültələrinin tələbələri üçün yazılmış botanikadan şagirdləri müstəqil işləri adlı dərs vəsaitini də misal göstərmək olar. Bildiyiniz kimi çoxlu dərs vəsaitləri, metodik vəsaitləri, monoqrafiyaların və s. dərc edilmişdir. Digər bir əsərim yenə zoologiyanın tədrisində şagirdlərin müstəqil işlərinin öyrənilməsi haqqında yazdığım dərslikdir. Əziz dostlar, ümumiyyətlə orta təhsil məktəblərinin kimya-biologiya müəllimləri üçün, ali məktəblərin, pedaqoji universitetlərin kimya-biologiya fakültəsində təhsil alan tələbələr üçün ondan çox elmi əsər, metodik əsər, göstəriş və məruzələr, məqalələr yazıb nəşr etdirmişəm. Bundan başqa, əziz dostlar, ölkəmizin qurucusu, ulu öndər, ümumi lider Heydər Əliyev haqqında yazdığım monoqrafiyada sambarlı əsərlərdən biridir. Gördüyünüz kimi əsərin öncülüdür belədir. Heydər Əliyev müasir Azərbaycanda təhsil. Qalın ciltli bu əsərin arxa tərəfdə isə foto şəklin və yaradıcılığım haqqında qısa məlumat verilmişdir. Əsər çox nəfis tərtib olunmuşdur. Ümumi lider Heydər Əliyev həyat və yaradıcılığı və irsinin öyrənilməsi ilə bağlı bu əsər deməli həm müəllimlər üçün, təhsil işçiləri üçün, o cümlədən bir çox Heydər Əliyev irsinin öyrənilməsində və o cümlədən Heydər Əliyev mərkəzlərində storistik kitab kimi təqdim edilir, istifadə olunur. Bundan başqa bədii yaradıcılıqla da məşğul olan bu sahədə də bəzi əsərlərim nəşr olunmuşdur. Belə ki, 2023-cü ildə son 10 ildə yazdığım şeirlərdən seçilərək məsləhət bilənlər dərc edilmiş Poeziya İşığında adlı şeirlər kitabında göstərə bilərəm. Nəfis tərtib olmuş qalın ciltli bir əsərdir və gördüyünüz kimi əlfəcini də vardır əsərin. Və əsərdə müxtəlif məzmunlu dövrümüzə, zəmanəmizə uyğun şeirlər, qəzəllər, təmsillər öz əksini tapmışdır və bundan da geniş oxucu kütləsi, o cümlədən ədəbiyyat, poeziya, şeirsevərlər faydalana bilirlər. İlqar Unuslu. Bundan başqa, əziz dostlar, hal-hazırda bir romanım, tarixi realist roman, Məzar Kölgəsi adlı romanım və iki povestim, Qisas Yanğısı və Hərdəm Xəyal adlı iki povestim də nəşr olunmaq ərəfəsindədir. Əziz dostlar, əsərlərim haqqında qısa məlumat verməyə çalışdım. Düzdür, onlar haqqında saatlarla danışmaq olar.
Çox vaxtınızı almaq istəmirəm. Diqqətinizə görə çox sağ olun. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unsuzluq kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.